Salam dostlar, hoş gördük hər birinizi. Dostlar, bugün maraqlı bir salat, maraqlı bir qəlyanaltı hazırlayırıq. Qəlyanaltımız toyuq budundandır. Toyuq budunu pişirib, tam ətini çıxaracaq. Yenidən bud forması verib, ləzzətli suxarikdə, duru yağda qızardacaq. Demək, bizə lazımdır qəlyanaltı üçün toyuğun bud hissəsi, holland pendiri, yumurta, un, suxarik, kartof, bir de göğertilerden de şüyüd. Duz istiyor. Salat için de lazımdır yine dostlar. Toyuğun döşeti, konservleştirilmiş qarğıdalı, yer kökü, rəhli biberler, kartof, xiyar. Başlayalım birinci işesi ərzaqlarımızı, tərəvəzlərimizi pişirək. Dostlar, demek ki, mən götürmüşəm 10 ədəd buddu, belə hamısını bütün şəkildə pişirirəm. Pişəndən sonra dərisini çıxarıb, ətini didəcəm. Bizə lazımdır, haradasa 5-6 dənə kartof. İkisini də qoyaq pişsin, sonra aracılıqla göstərəcəm. Kartofu soyup doğrayıp duzunu töküp pişireceğim ki onu da hem tez pişir hem de kabuğun dadı çıkmasın. Dostlar, demek 500 gram olan pendiridir. Bizde 250 gramı lazımdır. Tən ortadan bölürəm. Salatımızı hazırlayıram. Demek salata da gedən bütün tərəvəzlərin hamısını uzun soğuk şəkildə doğrayıram. Demek salatımı yarım porsiya hazırlayıram. Kartofu çox soydum. Toyuq budunun yanında uşaqlara kartof firi də hazırlayacağım. Ona görə çoxdur. Demek bizə 3 dənə belə orta boy kartof lazımdır. 2 dənə yaşıl biber, evdə var idi, almadım, hərəsindən yarım rəhli biber, 3 dənə xiyar, 4 dənə də yer kökü lazımdır. Bir də 150 qram toyuğun döşəti, 200 qram da konservləşdirilmiş qarğıdalı. Apardığı qədər də xama mayonez. Artık toyuğun budu et pişirdi. Altını keserek soyulmamış tez didik. Kartof da pişirdi. Süzeyim onu da ezek. Thank you.
Dostlar, tam güzel piştiğine göre çengelle əzilir, çok da güzel əzilir. Tam diriştiririk. Yarım dəstədən də laf az zövqə görə şüyüt doğradım. Təxmini bir 2-3 xörək qaşığı da duruyaq tökürəm. Qırmızı pul biber. Qara istiyot. Sarı kök, zövqə görə duz, rəndələdiyim peynirin yarısını içliyinə qatıram, yarısını da forma verəndə arasına qoyacağım. Bunların hamısını yaxşı tam yoğurub bir-birinə qatırıq. Tam içliyimizi qatdıq. Hansı ki buddan ayırdığımız sümükləri saxlayırdıq. İndi yenidən buna eynən bud formasını verib suxarikə, una, yumurtaya bulayıb yağda qızardırıq. Bunu əlimizə bir dolu xörək qaşığı götürürük. Arasına holland peyniri sümük hissəsini yerləşdirib forma verək. Bu formada eynən bu oxşadı. Hamısını hazırlayaq yığa. Budlarımız hazırdır. İndi qoyuruq soyuducuya. Yarım saat qədər soyucuda qalsın. Biz ona kimi salatın tərəvəzlərini də pişirək. Bütün hamısını belə uzun sov şəkildə doğradım. Su qoyduq, qaynayır. İndi qırıq bir-bir pişirək. Biraz duz atıram. Hamısını eyni suda azacılıqla pişirəcəm.
Dostlar, bütün pişirdiğim, doğradığım tərəvəzlər soyudu. İndi salatımızı qataq. Pişəndə duz tökmüşəm, tərəvəzləri yenə azcana tökürəm. Bu da əsl yay salatıdır, yüngül salatdır. Salatımız hazırdır. Dudları qızarana qədər tam dadını alsın, qoyaq soyuducuya. Dostlar, birinci una, sonra yumurtaya batırırıq. Sonra çörek şifarisine. Dostlar, indi isinən yağa. Yox, pişin, bismillah. Dostlar, çok güzel kızardı xına kimi. Kartonumuzu da kızardık.
kartof piri de hazırdı. Dostlar, hazırladığım yaz salatımız da çok güzel alındı, yüngül salatdı. Sövbəli ilahımız da, elə bir xərci də yoxdur, elə bir çətinliyi də çox da yüngül qəlin altıdır. Hazırlayan hər kəsə hoş olsun. Dostlar, əvvəlcədən hər birinizə təşəkkür edirəm. Çox sağ olun, gözəl rəylərinizə görə. Xahiş edirəm hər birinizdən ki, dostlar, videoya baxdıqca kanalımıza like etməyi, abunə olmağı unutmayın. Abunə olun ki, kanalımız irəli geçsin. Like edin ki, bütün ətrafınız, dostlarınız, yaxınlarınız bu kanaldan, bu videolardan, bu çəkilişlərdən xəbərdar olsun. Əvvəlcədən hər birinizə təşəkkür edirəm. Yine salat da sen hoşlandığından da. Onun yerine salata da bakladım. Ama çay çıktı mı? Hmm, al. Sən dediyin kimi bir tənə tər çıxıb. Dostlar, həqiqətən də çox gözəldir. İçi tam gözəl pişir. Dadına da baxıq, yəqin dadı da gözəl var. Çok güzel. Çok güzel.